Dünən akşam ABŞ Prezidenti Joe Biden ile Türkiye Prezidenti Recep Tayyip Erdoğan arasında telefon danışığı baş tutub. Rəsmi Washington'un verdiği məlumata görə, hər iki prezident əlaqələrin daha da inkişaf etdirilməsi və bu sahədə konstruktiv addımlar atılmasının önəmini vurgulayıb. Biden iyun ayında keçiriləcək NATO'nun zirvə sammiti çərçivəsində Erdoğan ile ayrıca görüşəcəyini də bildirib. Telefon görüşməsindən sonra ABŞ Dövlət Departamenti 1915-ci ildə ermənilərə qarşı baş vermiş hadisələri sabah rəsmi olaraq soyqırım kimi tanıyacaqlarını bəyan ediblər. Daha sonra isə ABŞ Dövlət Departamentinin rəhbəri Anthony Blinken ilə Türkiyəli həmkarı Mövlüt Çavuşoğlu arasında telefon danışığı baş tutub. Qeyd edək ki, bugün ABŞ Prezidenti Joe Biden qondarma erməni soyqırımının il dönümü ilə bağlı ənənəvi çıxış edəcək.